Buyur Səbuhi, buyur. Ha, görün də əlhəmdə düzəldi. Assalamu aleykum. Və aleykümselam. Maide suresinin 55-ci ayəsinə əsasən Onu oxumadan öncə haqqını halal elə çox hamımız özü istim haqqınızı halal edin. Səbuhi qardaş, o bayaq dedin ha siz onların Rəbblərini söyməyin, onlar da çaşıb sizin Rəbbinizi söyərlər. O ayət necə idi onu deyə bilərsən? Onu girib proqrama baxıb deyirəm. Orada onların Rəbbini söyməyin, yoxsa onlar çaşıb sizin Rəbbinizi söyərlər deyə bir ayət yoxdur axı. Sənin dediyin var. Selamun aleyküm. Göstər. Ləfsi olaraq fərqli ola bilər, məna olaraq eynidir. Yox, onu ərəbcədən oxuyaq görək Rəbbim gəlir orada. Bir söyməyin ilahların söyməsinlər ilahlarınızı. Belə bir ayə var. Bax, məsələ budur ki, ilah məsələ başqadır, Rəbb başqadır. Qur'an-ı Kərimdəki Məkkə müşriklərinin Allah Azza və Cəllənin Rəbliyini bilməsi bu hər kəsə bəllidir. Şiədə və bu üstündə ittifaqdır axı. Bu şey bəllidirsə Allah necə deyir ki, onların Rəbbini söyməyin? Tamam. Bu Səbuhi, necəsən Səbuhi? Əhsən. Yaxşı, bir də mən cavab verim inşallah. Biz Maide surəsinin 55-ci ayəsini nəzərə salanda Allah Teala orada buyurur ki: "İnnəmə yalnız valiyakumullahu" sizin rəhbəriniz Allahdır, Rəsuludur və iman gətirənlər şəxslərdir. Onlar namaz qılarlar. Onlar rəhbər deyil, orada rəhbər deyil. Sizin himayədarınız, dostunuz, himayədə ora rəhbər söz keçmir. Hə, yaxşı. Munis. Sənin tərcüməni mən götürsəm, sən Munisin tərcüməsini mən götürsəm, orada innəmə tərkid halı gəlir. Hə. İnnəməyə əsasən mənim yalnız dostum, ruku halında zəkat verən insanlar olmalıdır. Çünki orada xüsus babı gəlir. Sənin dostların hamısı ruku halında zəkat verə bilər ömürlərinə bir dəfə? Yox, qaqam, o söhbəti eləyərik. Bu problem deyil. Deyən şey o söhbətin içindəyik. Sən deyirsən ki, orada dost mənası gəlir. Mən əsas sual qaytarıram ki, orada tərkid halı gəlir. İnnəmə. Yalnız, şəxsən, məxsusən, ancaq sizin dostunuz Allahdır, Rəsuludur və ruku halında zəkat verən möminlərdir. Sual verirəm, sənin dostların ancaq və ancaq ruku halında bəli, mənim dostum mömin olsa, bəli, verər. Yox, bax, cavab verirəm. Onlar siz istəyirəm, mən cavab verirəm. Onlar, mən cavab vermək istəyirəm. Buyur. Allah Azza və Cəllə necə ki, orada buyurur ki, yalnız istisna buraxırdı ki, və hətta şərt qoyur ki, sizin dostunuz yalnız istisna olaraq ruku halına zəkat verənlərdir. Doğrudur Səbuhi? Məsələ budur ki, tamam, bu tərcüməni keçirik. Burada əqidə, dilçilik məsələsi var. Əhl-i sünnətdə bu şey sizlərə bəllidir ki, buradakı ruku halına zəkat vermək təslim olaraq zəkat verməkdir. Sizlərdəki məna və dilçiliyin əsas qaydası, əgər oradakı ruku halına zəkat vermək, ruku, yəni namazın özündəki, içindəki rukuda zəkat verməkdirsə və bunu Allah Azza və Cəllə şərt qoyursa və sənə görə də yalnız sənin dostun ruku halına zəkat verəndirsə, onda İmam Əli ibn Əbu Talibdən başqa olan 12 imamdan 11-incisi hansı ruku halına zəkat verib ki, onlar da sənin dostun olsun? Əhsən. İkisindən cavab verəcəm. Birinci məsələ budur ki, siz Quranda məcaz qəbul etmirsiniz, amma hal-hazırda məcazı qəbul edirsiniz. Məcaz demirəm. Sən bunu bitirim. Bunu tam bitirim. Munisə verdiyin sualın eynisini ünvanlayıram. Çünki bizdəki o məsələ elə deyil. Lakin sizdəki o məsələ elə olduğu üçün mən eyni sual sənə verirəm ki, necə olur ki, İmam Əli ibn Əbu Talib sənin dostundur, Allahın ayəsi ilə sabitdir ki, o ruku halına zəkat verib. Tamam. Özün deyirsən ki, Allah şərt qoyur, istisna qoyur ki, dostumuz yalnız Allaha ruku halına zəkat verəndir. Onda mən soruşuram ki, yaxşı, İmam Əli Allahın dostu olur, ruku halına zəkat verir. Digər 11 imam ruku halında harda zəkat verib ki, onlar da dostumuz olsun? Əhsən. İmam Cəfər Sadiq əleyhissalam ona cavab verir ki, İmam Cəfər Sadiq ruku halına zəkat verir. Mən danışım, yoxsa ancaq sən danışırsan? Danış. Sən də mən danışmalısındır. Əhsən. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, eyni sualı İmam Cəfər Sadiq əleyhissalama veriblər. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, başda Əmirəl-Möminin əleyhissalam zəkat verdi və orada cəm halına keçir. Cəm halının vermək məqsədi elə onlarda biz də varıq. Çünki biz də zamanımızda həmişə rukanın zəkat vermişik. Yəni sülbdə biz də varıq. Aydın? Deməli, İmam, tamam, bitir. Bitirməmişim. Və sən burada dedin ki, orada ruku halında zəkat verən, yəni təslimiyyət mənasını verir. Yəni təslimiyyət sözünü gətirəndə bu olur məcaz. Niyə? Çünki təslimiyyət başqa bir şeydir, ruku halında zəkat vermək başqa bir şeydir. Ayrı-ayrı cümlələr sən məna verirsənsə, bu olur məcaz. Və sən də məcazı qəbul etmirsən Quranda. Və bu necə olur? Sən qəbul etmədiyin bir şeydən məntiqə gətirsən. Cavab verək. Ruku edib zəkat verənlərdir. Mən cavab vermək istəyirəm Allahın izni ilə. Oradakı ruku halındakı zəkat vermək təslimiyyətdir deyəndə bu məcaz deyildir. Bu əslində həqiqətdir. Niyə? Çünki ruku etməyin özü Allaha olan bir təslimiyyətdir.
Zəkatı verməyin özü Allahın əmrinə olan bir təslimiyyətdir. Necə ki, rükû etməyin özü Allaha olan bir təslimiyyətdir. Eyni şəkildə təslim olmaq da Allaha olan təslimiyyətdir. Zəkat vermək də Allaha olan təslimiyyətdir. Oradakı gələn rəkaa feili əgər həqiqi olaraq namazın içindəki rükûnun zəkat verməsidirsə, onda Allah Azza və Cəllə Qur'an-ı Kərimdə Məryəm əleyhissalam anamıza deyir ki, ey Məryəm, rükû edənlərlə birlikdə rükû elə gedin. Yəni təslim olanlarla birlikdə təslim ola gedin. Onda mən səndən soruşuram ki, Məryəm əleyhissalamın dövründə namaz elə bir namaz var idimi ki, o namazın içində də bu günlər etdiyimiz rükû olsun və Allah Azza və Cəllə onu qəsd eləsin. Yoxsa Allah Azza və Cəllə həmin ayədə Məryəm əleyhissalama qəsdi əgər namazın içindəki boyun əyməkdirsə, onda dəlil olmalıdır ki, o vaxtın insanları o namaz qılıblar. Yoxsa onda bu məna çıxmalıdır ki, Məryəm əleyhissalam Allah Azza və Cəllə rükû edənlərlə birlikdə rükû et deyəndə, yəni təslim olanlarla birlikdə təslim ol deməkdir. Çünki oradakı rəkaa feili var. İndi mən deyirəm, Məryəm əleyhissalam anamızın dövründə, İsa əleyhissalam dövründə bizim qıldığımız namaz var idimi ki, onun içində idi bu rükû olsun da Allah Azza və Cəllə onu əmr etsin. Bitdi sualım. Cavab verə bilərəm. Bəli. Sən mənə gətirdin ayədə fərqli ləfzdə fərqli mənadan keçir. Amma Söhbət Maidə surəsinin 55-ci ayəsində olarkən orada saliyata sözü keçir. Yəni fakt namazdır. Və yutuna zəkata və zəkat verərlər və hum rakun ruku halında. Yəni sən mən digər ləfzdə ayəni bu ayəyə gətirə bilmərsən. Çünki orada zəndi bu yəqin hasil edir. Çünki burada saliyat sözüdür. Saliyat sözü sənin üçün ibadət mənasında yox, fakt namaz halındadır. Biz Quranilər deyilik. Ona görə də zəhmət olmasa mənə bu ayənin üzərində salata və yutuna zəkata və hum rakun sözünü təslimiyyətin isbat edir. Çünki burada fakt namaz halında ruku üçün zəkat verənlərdən söhbət gedir. Fakt tərcümə budur. Olduğu kimi mənə gətir. Mənə digər ləfzi ayəni gətirməklə ixtiyarın çatmır. Niyə? Çünki qol sözünün başqa mənaları var. Başqa cümlədə başqa mənalar da verə bilərəm sənə. Yəni bu dəlil deyil. Tamam, bitirdi. Həmin əgər o ayədəki rükû namazın içindəki rükûdursa səbuhi, Allah Azza və Cəllə zatən orada deyir ki, namaz qılanlar və bax namaz və rükû halında zəkat verənlər, rükû edərək zəkat verənlər. Əgər bu rükû namazın içindəki rükûdursa, onda Allah Azza və Cəllə niyə salatı ayrı və zəkatı ortasına, zəkatdan sonra da rükûyu əlavə edir? Çünki zaten qoy bitirim, bu hikmətsiz bir şeydir. Çünki zaten Allah Azza və Cəllə namazı orada vurğulayır. Namaz qılın deyəndə zaten o rükû onun içində daxildir. Salatı ayrı bir olaraq vurğulamaq da bunun üzərinə rükûyu ayrı vurğulamağın arasındakı hikmət nədir ki? Zaten bu rükû namazın içində yoxdur. Əhsən. Cavab budur ki, orada salata və yuhtuna sözü gəlir. Orada vav ətfidir, özünü əvvəlkinə birləşdirir. Yəni namazı halını saxlayır. Namazda qunut, qiyam, səcdə və ruku halları vardı ya, orada yalnız və yalnız rukunu təmsil edir. Yəni ümumdan xüsusi Allah Teala orada ayırır. Və orada Allah'a bitirməmişəm. Orada vav ətfi salata və yutuna zəkata. Orada vav ətfi var. Vav ətfindən sən diqqət eləsən, o salata qaytarır. Yəni namazdakı ruku halında. Çünki namazda müxtəlif hallar var, ümum hallar var. Ümumdan xüsusi götürür. Namazın içindəki elə bir hal vardırmı ki, o təslimiyyət olmasın? Zaten namaz özü təslimiyyət. Elhamdülillah. Namazın özü və namazın içindəki bu məsələlər əgər zaten təslimiyyətdirsə, məsələ bu aydın bir şeydir. Niyə görə bu təslimiyyət olan namazı adlarını vurğulayır və xüsusi olaraq rükûyu vurğulayır? Yəni namazda zəkat verənlər desəydi, zaten namazın içində olan rükû da buna daxildir, qalan digər hökmlər də buna daxildir. Lakin Allah Azza və Cəllə xüsusi olaraq rükûnu ayırır. Bu rükû da bu rəka feilidir. Bu sənə bəllidir. Mən indi onu sual vermək istəyirəm ki, əgər bu rükû namazın içindəki rükûdursa, eyni rəka feilini Məryəm əleyhissalama da gətirir. Yəni buna cavab verin Allah üçün. Məryəm əleyhissalama rəka edənlərlə birlikdə, rükû edənlərlə birlikdə rükû et deyəndə qəsd bizim qıldığımız namazın içindəki rükûdurmu? Əhsən. Cavabım budur ki, xanım Məryəmin ayəsinə salat sözü gəlmir. Sənə bunu demək istəyirəm, izah etmək istəyirəm. Salat sözü gəlmir, rükû gəlir. Orada təslimiyyət mənasındadır. Okey. Amma mənim təqdim etdiyim ayədə salat sözü gəlir, vav ətfi gəlir və yu'tuna zəkata və hum rakun. Vav ətfi namazı qaytarır. Mənə ayə lazımdır. Əgər orada rükû məsələsi namaza qaytarırsa, qardaş, bunu deyim bitir. Əgər rükû məsələsi namaza qaytarılırsa, onda zəkat məsələsi namaza qaytarılmalıdır. Namazın içində hansı halda zəkat verilir ki? Və yaxud bu yaxşı əməldirsə və bu əməli Allah Azza və Cəllə tərifləyirsə ki, bu yaxşı bir əməldirsə, onda Əli ibn Əbu Talibdən sonra bunu niyə digər imamlar və yaxud insanlar etmədi?
Çünki Allah Azza və Cəllə orada Bəli. şərt qoyur da, deyir ki, vəliyiniz namaz qılan, yəni sizin tərcüməyə görə deyirəm. Və rükû halında zəkat verənlərdir. Mən indi onu soruşuram ki, yaxşı, əlhəmdülillah olsun elə. Əli ibn Əbu Talib tamam rükû halında zəkat verdi. Ondan sonra gələn digər imamlardan kim rükû halında zəkat verib? Axı çünki İsni Əşəriyyə əlinin davamçısı olmaq bu deməkdir. Əlinin etdiklərini etmək deməkdir. Əli ibn Əbu Talib əgər rükû halında zəkat veribsə, bunun zəkatda Allah Azza və Cəllə tərifləyirsə və bunu Quranda bəyan eləyirsə, deməli bu məsələ digər müsəlmanlara da aid olmalıdır. Necə ki Allah Rəsuluna ibadət, tövhid, Quran, dua əmr olunur və bu Muhammed sallallahu əleyhi və səlləmin üzərindən ümmətə də bu tətbiq olunur. Eyni şəkildə Əli ibn Əbu Talibin üzərindən də bu digər imamlara tətbiq olunması sübut olunmalıdır. Əhsən, bitdi. Səndən xahiş və tələb edirəm ki, mən bir də sözümü kəsin. Sözümü kəsin, müzakirəni saxlayacağam. Bunu izah edeyim ki, ayənin yenə əvvəlində innəmə sözü kəsir. Tərkid halıdır. Yəni bu hamıya aid deyil. Kim bunu edirsə və ayənin şən nüzulu var, enmək səbəbi var, dəlil var. Bu yəni buna da təfsir edilən bir anlayış var ki, Quranı təfsir edirlər, təfsir yazırlar. Yəni nazil olmuş qadını yazırlar. Bizim və həmən hədislər zaten sizdə də keçir ki, Amir el-Müminin əleyhissalam məsciddə namaz qılarkən ruku halında ikən bir dənəsi gəlir, sədaqə istəyir, zəkat istəyir və Amir el-Müminin əleyhissalam üzüyünü verir və daha sonra ayə nazil olur və sonra Peyğəmbər sallallahu əleyhi və səlləmə ayə nazil olduqda işarə edərək Amir el-Müminin əleyhissalama deyir ki, ruku halında zəkat verən bu şəxsdir. Onun səsini sən mənbəni təqdim edərəm. Amma biz qrammatika, yəni ləfzə uyğun əgər bəhs ediriksə, səni mən gətirdim Məryəm surəsindəki ayədə salat sözü keçmir, ruku sözü keçir. Yəni orada salat sözü keçsəydi mən səndən razı olardım. Amma bizim bu təqdim etdiyimiz ayədə salat sözü keçir. Ondan sonra da vav ətri gəldiyinə görə demək ki, ruku halında hansı halda? Namaz halındakı ruku halında söhbət olunur. Bu da olur həqiqi mənada. Çünki həqiqi mənada da, realda da namazın ruku halı var. Ona görə burada salat sözü vavdan sonra zəkat gəlir. Aydın? Və sən də mənə sual verirsən ki, digər imamlarımız niyə etməyib? Mən də sən bizim mənbələrdən təqdim edirəm ki, bizim mənbələrimizdə zaten səhih istinadla hədislər gəlir ki, Amir el-Müminin əleyhissalamdan sonra İmam Həsən, İmam Hüseyn ta ki sonuncu imama qədər ruku halına zəkat veriblər. Və sizdə də bir hədis keçirdi, bunu Əbubəkir də edib, amma ondan sonra ayə nazil olmayıb. Yəni biri var ayə nazil olmaq səbəbi şən-i nüzulu. Şən-i nüzulu başqa bir məsələdir. Bir də var ki, ondan sonra xüsusiyyət təşkil edənləri. Zaten Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, ya Əli, sən şey hədisində, namə məsələsində. Sənin mənə nisbətin. Zaten, onu demirəm. Vəsiyyət hədisində zaten bunu təqdim etmişdi. Aydın? Sən mənə elə bir ayə təqdim elə ki, orada salətə və yu'tuna zəkətə sözü gəlsin. Belə bir ayən var sənin Quranda. Salətə və yu'tuna zəkətə. Təkcə zəkətə sözü yox. Salətə və yu'tuna zəkətə sözü gəlsin. Buna mənə təqdim elə. Aha, cavab verək. Ver. Allah Azza və Cəllə Qur'an-ı Kərimdə buyurur ki, onlar namaz qılıb zəkat verdikdən sonra sizin qardaşlarınızdır. Var belə, istəyirsən gətirmə yəni. Təqdim elə. Bəli, tamam, bir dəqiqə. Ekranı bəyənə zəhmət olmasa, bir də sonuncu paylaşımı zəhmət olmasa dəyərləndirək. TikTokda sonuncu paylaşım etmişəm. Hədis paylaşmışam. Onu bəyənək, paylaşaq, şərh yazaq. Allah'ın izniyle. Elan atım. Elan da at. Bəli, biz elan yığırıq. Cavab verək. Buyur. Tövbə surəsinin 11-ci ayəti. Allah Azza və Cəllə deyir ki, əgər tövbə etsələr, namaz qılıb, zəkat versələr, artıq onlar dində sizin qardaşlarınızdır. Yəni sən namaz qılıb, bax, diqqət elə. Bax, ayəndə özün tərcümə elədin. Namaz qılıb və zəkat versələr. Namazın daxilində zəkat versələr yox. Namaz qılıb zəkat. Ruku hanı burada? Sən dedin ki, mənə ayət gətir ki, orada salət və zəkat qeyd olunsun. İndi bu rukuyu bura, ruku deməmisən axı. Tamam. Sözünüz kəsmir. Sizinkilər qayd eləyir. Eləsinlər, istəyirsən sən də qayd eləsə bu. Prost məsələ budur ki, ikimiz danışırıqsa, aşağıdan durub, yəni öz tərəfdarlarına deməyini tələb edirəm. Çünki mən olsa mən bunu deyərəm. Biri gəlib aşağıdan bunun sifətinə bax, elə bax. Sanki bunların
Yəni istəyirsən orijinal. Sənin insanın üzündəki nuru Mən ölçən buna adam. yayınmıyorum. Mən Yo, buna yayımıram. Buna cavab verim, sonra onu Modlar sənin ay sabır. baxılır. Tabi istər sənin buradakı səni dinləyən insanların adamın üzündəki nuru ölçən adapteriniz varmı ki? Yəni yox da o qədər onda bunlara niyə irad bildirmirsən ki? Bunun üzərindən onda bunu deyim ki, Allah Azza və Cəllə burada deyəndə ki, Ət-Tövbə Tövbə surəsində nəsə Tövbə 11. Ət-Tövbə 11. Bəli, Allah Azza deyir ki, onlar tövbə edib, namaz qılıb və zəkat verəndən sonra sizin din qardaşlarınızdır. Burada Məsələn. Allah Azza və Cəllənin burada namaz qılıb zəkat vermək məsələsi, bu zəkat namazın kənarındakı zəkatdırmı, yoxsa namazın içindəki zəkatdırmı? Bəli. Hansıdır? Çünki orada salətə Ya bu və entu qardaş bax bu zəkət zəkat namazın zəkət. içindəkidir, yoxsa namazın kənardakıdırmı? Namazdan kənardır. Elhamdülillah. Bir dəqiqə. Əgər bu ayətdəki zəkat vermək niyə namazdan, belə qardaş deyirəm də. Bu ayətdəki zəkat verməyi namazdan ayırırsansa, digər ayətdəki zəkat verməyi niyə namazdan ayırmırsan axı? Çünki Sən- Allah Azza və sən Cəllə orada necə ki ruku burada söhbət edir. qoy bitir. Burada Allah Azza və Cəllə qoy bitirim də qardaş. Allah bax ruku vermək, rukunun özü elə orada namazdan ayırmaqdır. Çünki Allah Azza və Cəllə Ət-Tövbə surəsinin 11-ci ayətində zəkatı namazın içindən ayırır. Əgər zəkat namazın içində hər hansı bir halda verilirsə, bu ayətdə Allah Azza və Cəllə niyə zəkatı namazdan ayırır ki? Danış qutar danışacağım. Bunun üzərində indi danışarsan. Bunun üzərinə sən dedin ki, Əli ibn Əbu Talibdən sonra 11 imam da rükanda zəkat verə bilər. Və hətta deyirsən ki, sizin mənbədə də gəlir ki, Əbu Bəkr Əs-Siddiq da daha sonra rükanda zəkat verdi, lakin ona bu ayə şamil olmadı. İndi mən səndən dəlil tələb edirəm. Öz əqidənizdən gətirginən, bizdən yox. Öz əqidənizdən Əli ibn Əbu Talibdən sonra 11 imamdan hansıları rükanda zəkat veriblər və bizim mənbədən də dediyin kimi Əbu Bəkr Əs-Siddiq hansı mənbəyə əsasən rükanda zəkat verib ki, onun barəsində ayə insin? Okey, gözəl. Ayə eməyib zaten. Sən düz. Yo, deyirəm ki, sən dəlil dedin, mən dəlil tələb edirəm qardaş. Okey, dəlili təqdim edəcəm. Ondan əvvəl bu müzakirəmizi həll eləyək Mücahid bəy. Siz mənə Tövbə surəsinin 11-ci ayəsini təqdim edəcəksiniz. Və ondan qabaq yadınıza salım ki, bizim bu bəhsimiz sən mənə dəlil gətirin ki, xanım Məryəm məsələsində. Çünki xanım Məryəm məsələsində zəkat sözü var idi. Ruku sözü var idi. Ruku edin. Və s. və ilaxır. Amma ondan əvvəl mən sizə dəlil gətirdim. Burada salət sözü yoxdur. Ruku ümumən rukudur. Təəzzim mənasındadır. Aydın, özü Allahı təslim etmə mənasındadır. Amma Maidə 55-dəki salət sözü var deyə, namaz sözü var deyə və ondan sonra vav ətfi gəlir deyə, sonra zəkat sözü var deyə, vav ətfi özünü əvvəlkinə qaytarır. Mənim dəlilim budur. Siz mənə dediniz ki, mənim başqa bir ayəm də var və ayəni mən qabağıma qoyub oxuyanda orada salətə və ətu zəkətə sözü keçir. Namaz qılanlar ayrıldı, zəkat verənlər yenə ayrılır. Çünki yenə eyni tərcümədə deyir ki, əgər kimsə tövbə etsələr, vergül, namaz qılıb, zəkat versələr, namazı qılıb bitirib, sonra zəkat versələr. Ayrı 3 dənə xüsusiyyətdir bu. Siz mənə 3 dənə xüsusiyyəti birləşdirə bilmərsiniz. Buna nə qrammatika icazə verir, nə də sizin təfsiriniz mənə icazə verir. Mənim gətirdiyim ayədə isə orada vav ətfi əvvəlkinə qaytarır. Salət sözü var. Və ruku sözü var. Sənin gətirdiyin ayədə olsaydı ki, onlar tövbə etsələr, namaz qılıb ruku halında zəkat versələr, əhsən qəbul edərdim, tövbə edərdim. Amma sənin gətirdiyin ayədə zəkat sözü yoxdur. Zəkat sözü var, ruku sözü yoxdur. Yəni hal mənsubiyyəti birləşmir, bildirmir. Zəhmət olmasa mənə ruku və yaxud səcdə, qiyam halından gələn bir dəlil təqdim elə ki, mən onu dəlili Maidə 55-ilə əlaqələndirim. Aydın? Bunu hələ mənə isbat edin. Çünki iddianı budur. İslamın haqqında gələn o ayə birbaşa bunun özünə dəlildir. Necə ki orada deyirsən ki, namazı qılıb zəkat verənlər, deməli namazı qılırlar, sonra zəkat verirlər. Maidə 55-ci ayət, Maidə 55-in içində elə bir söz varmı ki, namaz halında və yaxud namaz qılaraq ruku edib zəkat verənlər. Çünki Maidə 55-də də namaz qılıb rukanla zəkat verənlərdir. Eyni öz sözünə gəlir. Yəni Maidə 55-də namazı qılır və ruku halında zəkat verir. Axı bu ucu namazı qılır. Maidə 55-də varmı elə bir şey ki, namazın içində, namaz halında rukuda zəkat vermək? Çünki Maidə 55-də də zaten deyir ki, namazı qılıb zəkat verənlər. Varmı belə? İstisna tərcümələ gedən Maidə 55-i. Bitdi. Qoya bilərsən ekrana? Bitdi. Yox, qoya bilməyəcəm, amma buradan oxuya tərcümə edə bilərəm. Yaxşı, oxu denən. Deməli,
Ayına gəlir. Deyir ki, İnnəmə vəliykumallahu. Sizin rəhbəriniz Allahdır. Və rasuluhu. Və rasuludur. Vəllezine əmanu. Və iman gətirənlərdir. Ellezine yuqimune salate. Onlar xuş halına namaz qılarlar. Və yu'tuna zekate. Onlar zəkat verərlər. Və hum raqin. Ruku halında. Ruku halında zəkat verərlər. Çünki vav ətfləri gətirir, salətə birləşdirir. Və yu'tun deməli, deyir vəllezine əmanu, ellezine yuqimune salate. Vav ətfi yoxdur. Salate sözündən sonra vav ətfi gəlir. Və yu'tuna zekate və hum raqiyun. Və ruku halında zəkat verərlər. Səni mənə təqdim etdiyin ayələrdə Namazı qılıb sonra rükûla zəkat verirlər. dinlə. Özün Namaz- deyirsən, deyirsən ki, namazı qılıb zəkat verirlər. Okey, Bak təbii qardaş, ki, bak bunu şimdi diye özün dedin. Namazı qılırlar. Qardaş bunu deyim. Tamamlayayım da. Tamamlayarsan Müsait, hesabı. tamamlayayım. Namazı qılır adamlar Tamamlayarsın yox da. Ay qardaş, sən namazı namazını qılır. ağır vermə. və rükûla zəkat verir. Axı bu ucu namazı qılıb. Namazdan Namaz sonra qılır. namazdan sonra zəkat gəlir, zəkatdan sonra rükû gəlir. Namazdan sonra Namaz zəkatın qılırlar, yerinə rükû zəkat- gəlsəydi, Hə, bəli, hə, sən əhsən dediyindir. də, əhsən. Yo, əhsən istəmirəm qardaş, qoy bitirək də onları Orada danışaq. vav ətfi var, vav ətfi var, vav ətfi var. Vav ətfinə görə cümlə dəyişir. Çünki ərəb qrammatikası ilə sənin danışdığın dilin qrammatikası eyni deyil. Orada vav ətfi gəldiyinə görə cümlə bu cümlədir ki, salate və yutuna zekate və hum raqiyun. Onlar namaz qılarlar, zəkat verərlər. Və hum raqiyun, ruku halında. Ruku halında zəkat verərlər. Ruku hardadır? Salətdədir. Bunu başa düşmək üçün universitet, mədrəsə, hovuzda oxumaq lazım deyil zaten. Sən mənə elə bir ayə təqdim elə ki, orada yazılsın ki, salate və yutuna zekate. Bu ayəni təqdim elə. Bu ayə sənin Quranda yoxdur. Sənin təqdim etdiyin ayələr namaz babı feili başqadır, namaz feili tamamilə başqadır, zəkat tamamilə başqa əməldir. Cihad tamamilə başqa əməldir. Ayrı-ayrı əməllərdir. Amma bu ayədə içindədir, namazın içindədir. Çünki orada vav ətfi var. Salate və yutuna zekate və hum raqin. Ruku halında zəkat verərlər, namaz halında. Məsələ budur. Bitirdin. Hə, bitirdim. Qarışdırdığım bir mühüm məsələ var ki, oradakı zəkat salətin içindəki zəkata aid deyil. Oradakı zəkat, o vav ətvi, o zəkatı namazın içindəki zəkata aid deyil. Vav, o zəkat rükünün özünə bağlayır. Yəni o zəkatı rüküyə bağlayır, amma rükünü namaza bağlamır. Çünki Allah İkisində deyim vav ətvi də, var. deyək. Çünki bax Allah Hə. sənin dediyin bu cür olardı. Əgər Allah Azza və Cəllə orada desəydi ki, namaz qılıb rükûla zəkat verənlər bu bəli. Lakin Allah Azza və Cəllə namazdan sonra zəkatı vurğuladı. Zəkatdan sonra rükûyu vurğuladı. Necə ki namaz ayrı bir əməldir, zəkat da ayrı bir əməldir. Buradakı rükû namazın içinə daxil olmur. Namazın kənarındakı zəkata olan rüküyə daxil olur. Çünki Allah Azza və Cəllə namazdan sonra rüküyü yox, namazdan sonra zəkatı vurğulayır. Nəticə zəkatdan sonra da rüküyü vurğulayır. Bu üçüncü gələn rükû birinci gələn namaza bağlanılmır. Özündən əvvəlki zəkata bağlanır qardaş. Allah Azza və Cəllə namazı ayırır, zəkatı daha sonra, zəkatdan sonra da rükû. Məsələ budur ki, bu rükû namaza bağlanmadığı üçün, zəkatın özünə bağlandığı üçün, zəkatın özü bir təslimiyyət olduğu üçün rükû da təslimiyyətlə verilən bir zəkatdır. Çünki artıq bu insanlar namazı qılıblar. Namazı qıldıqdan sonra zəkat verir, zəkat verərək də rükû edir. Təslim olaraq rükû edir. Çünki oradakı vav ətvi qardaş, namazın içindəki rüküyə bağlamır. O vav ətvi zəkatın rüküsünə bağlayır, namazın rüküsünə bağlamır. Bunu anlamırsınız. Çünki əgər Allah Azza və Cəllə desəydi ki, namaz qılıb, rükûla zəkat versələr, bəli, namaz qılıb, zəkat verib, amma rükû alanda. Burada ucu namazı ayırdı, adden olaraq bu rüküyü zəkatın rüküsünə bağladı. Qardaş, namazın içindəki rüküyə bağlamır. Bu elə bir çətindir. Əslən. Sizin danışdığınız Mücahid bəy, Quran qrammatikasına tamamilə səhv gedir. Çünki ayənin əvvəlində yenə innəmədir, sonra da ki, vəllezine əmanu, sonra iman gətirənlərdir. Əvvəlki innəmə ilə, sonraki vəllezine əmanu sözü təarruz yaradır. Niyə? Çünki birinci sıxır, şəxsləşdirir, məhsublaşdırır ki, hamı deyil, müəyyən şəxslər var. Sonra iman gətirənlərdir, yəni istənilən iman gətirənlər. Bu qrammatikada xətadır, siz mənanı götürsək. Niyə? Çünki vəllezine əmanu, iman gətirənlərdir. Ellezine yuqimuna salata, onlar xoş halına namaz qılarlar. Və yuhtuna, vav ətfi. Və yutuna, zəkata, və hum raqiyun. 2 ilə vav ətfi var. 2 vav ətfi bir-birinə birləşdirir. Və məna bu cürədir ki, onlar namaz qılarlar, zəkat verərlər, ruku halında ikən. Və hum raqiyun.
rakiun. Ruku halında ikən. Ayə bitdi. Mən yenə qayıdıram. Mənə zəhmət olmasa qrammatikadan isbat edin ki, sən edə bilmirsən, isbat edən bir nəfər qaldır yuxarı. Ki mənə yuxarıdakı innəməklə vəlləzinə əmanə sözü ikisi də ziddir bir-birinə. Tənaqus yaradır. Səbəb budur ki, birində ümumdur, birincə xüsuslaşdırır, sonra ümumlaşdırır. Amma feil lazımdır burada. Feil nədir? İman gətirənlər. Hansı iman gətirənlər? Vəllezine yuqimuna salate. Onlar xoş halla, gözəl halda namaz qılarlar. Aha. Və yutuna zekate. Onlar zəkat verərlər. Və hum rakun. Və ruku halında ikən. Ruku halında ikən zəkat verərlər namaz qılanda. Məna budur. Bunun əks mənası mənə təqdim elə və yaxud ki başqa bir ayə təqdim elə. Hansı ki o ayə salate və yutuna zekate sözü keçsin. Salate sözü keçib də sonra zəkat sözü keçməsin. Zaten ayrı-ayrı əməllərdir onlar. Məsələn Quranda eləsən 50 ayə təqdim Zəkat, salat sözündən sonra zəkat keçsin. Bunu istəyirsən? Ha, ruku keçdiyi təqdirdə. Tamam. Deyim. Yəni gəlir. Əl-Baqara surəsinin 43-cü ayətində Allah Azza və Cəllə deyir ki, namaz qılın, zəkatı verin və ruku edənlərlə birlikdə ruku edin. Əhsən. Nədir bu ayə? Allah Azza və Cəllə, bax, Allah deyir ki, Ayəni təqdim elə. Bəqərə neçə? Əl-Baqara 43. Bismillahirrahmanirrahim. Bəqərə 43. Bəli, namaz qılın, bir əməl, zəkatı verin, iki əməl, ruku edənlərlə birlikdə ruku edin, üçüncü əməl. İndi əgər Maidə 55-dəki o ruku namazın içindəki rukuya daxildirsə, sual verirəm, Baqara surəsinin 43-cü ayətindəki namaz qıldıqdan sonra zəkatı verib və bu zəkatı verdikdən sonra da ruku etmək nədir? Deməli ayə bu cürədir ki, və əqimu salata və entu zakata vərkə'u ma'a rakin. Əhsən. Bax. Aha. Burada gülünc məsələ budur ki, deyir namaz qılın. Namaz qılın demir. Namaz bəli, namaz qılın və zəkatı verin. Namaz qılın, Aha. zəkatı verin Aha. və ruku edənlərlə bircə rukunu edin. Elhamdülillah. Yəni təslim olanlarla bircə təslim olun. Vəssalam, deməli, əgər namazı qıldıqdan sonra zəkatı verirsənsə, zəkatı vermək də ruku ilə olunursa, Əl-Baqara surəsindəki 43-cü ayətdə bu zəkat təslimiyyətlə verilirsə, Maidə surəsinin 55-ci ayətdəkindəki zəkat elə təslimiyyətlə verilir. Çünki oradakı gələn ləfsin eynisidir. Necə ki Maidə 55-də namazı qılır, zəkatı verir və bu zəkatı ruku halında verir. Eyni şəkildə Əl-Baqara surəsinin 43-cü ayətində namazı qılır, zəkatı verir və ruku edənlər birlikdə ruku edir. Yəni təslim olanlarla birlikdə təslim olur. İndi Əl-Baqara surəsinin 43-cü ayəti ilə Maidə surəsinin 55-ci ayətin arasında o qədər də böyük fərq yoxdur. Çünki ikisində də ayırır və ikisində də bu rukuyu zəkata bağlayır. Öncəki namaza bağlamır. Aha. Aha. Bitdi fikrim. Aha da görə indi. Sənin gətirdiyin bir şey də əlavə edeyim Allah üçün. Və bunun üzərinə Əl-Həcc surəsinin 77-ci ayətində Allah Azza və Cəllə deyir ki, ey iman gətirənlər, ruku edin, səcdə edin və Rəbbinizə ibadət edin. Mən sual verirəm, deyir ki, ey iman gətirənlər, ruku edin. İman gətirdikdən sonra insan ruku mu edir, yoxsa birbaşa Allah Azza və Cəlləyə qiyamdan dayanır? Axı Allah Azza və Cəllə kitabda deyir ki, iman gətirin və deyir ki, qiyam edin. Deməli, bu bir rükudan öncə qiyam gəlirsə, Allah Azza və Cəllə Əl-Həcc surəsinin 77-ci ayəsində iman gətirdikdən sonra qiyamı vurğulamalıdır, salatı vurğulamalıdır. Lakin Əl-Həcc surəsinin 77-ci ayətində qiyamdan və salatdan öncə deyir ki, ruku edin, səcdə edin və Rəbbinizə ibadət edin. Deməli, bu ruku namazın içindəki ruku deyil ki, Allah Azza və Cəllə burada rukuyu xüsusi olaraq vurğulayır. Əgər buradakı bu ruku namazın içindəki rukuya aid olsaydı, Allah Azza və Cəllə iman gətirdikdən sonra qiyamı əmr edərdi, birbaşa rukuyu əmr etməzdi. Necə ki, bu ayətdə Allah Azza və Cəllə qiyamı əmr etmir, birbaşa salatı əmr etmir, birbaşa rukuyu əmr edir və bu ruku Allaha olan təslimiyyət olduğu üçün Əl-Bəqara surəsinin 43-cü ayətindəki namazı qıldıqdan sonra zəkatı verib də bu zəkat da təslimiyyətlə verməyin özü elə rəkə feilindəndir. Bitdi. De görə indi nə deyirsən? Danışılan hamısı boş mənasız cümlələrdir. Çünki səninki doludur, mənki boşdur. Deməli, sənin danışdıqların doludur. Mən ayət danışıram, bu boşdur. Mən danışanda mən susuram. Səndən tələb edirəm ki, mən danışanda sən susacaqsın. Aha, yaxşı, susuruq da danışdı. Bu rafı 5 dəfə demişəm bu sözümü. Deməli, biz ayəyə nəzər salanda ayə ümumdan gəlir. Əgər hörmət gözləyirsənsə, o zaman mən danışanda hörmət gözləməlisən. Oturub orada
Gülməli Mən deyilsən. müharibədən Çünki gözləyirəm. çünki bəhsin ədəblərindən deyil. Sənə sual verən adamın, sənə danışan adamın oturub ona gülmək. Başa düşürsən? Gülünəcək durumda Danışmaq özünsən. gülmə- Bax, tamam. İndi Okey. biləcəyik. İndi mən sənə deyirəm ki, sən məndən ayət tələb elədin ki, orada Allah Azza və Cəllə namazı, saləti, zəkatı və rükuyu qeyd eləsin. Maidə 55-dən kənar. Mən də sənə Allah Azza və Cəllənin Maidə 55-dən kənar gətirdiyi Əl-Bəqərə surəsinin 43-cü ayəti ilə Həcc surəsinin 77-ci ayətini gətirdim ki, sənin tələb etdiyin bu iki sənin tələb etdiyin bu məsələ Qurani Kərimdə iki yerdə sabitdir. İndi zəhmət olmasa Əl-Bəqərə surəsinin 143-cü ayəti ilə Əl-Həcc surəsinin 77-ci ayətini Bismillah, Maidə surəsinin 55-ci ayətini ayır yenə. Okey, yaxşı. Birinci bu 40-cı ayəni bir dənə izah eləyək Allahın izni ilə Bəqərə surəsidir. Sizin gətirdiyiniz dəlil Mücahid bəy. Bu o ayə ilə bu ayə zid ayələrdir. Çünki orada xüsusdur, burada ümumdur. Burada ümum olduğuna görə qrammatika bu cür verir. Çünki burada innəmə sözü yoxdur. Ümumuna görə namaz qılın. Ümum. Zəkat verin. Ümum. Və ruku edənlərlə birgə ruku edin. Ümum. Və orada hamısında ayırır. Aydın? Ayır. Çünki ümumdadır. Ümumda deyə hamısı bütün namaz qılın. Namaz qılın əmrdir. Zəkat verin. Zəkat verin. Və ruku edənlərlə birlikdə ruku edin. Yəni təslim olanlarla birlikdə təslim olun. Ümumdan gəlir. Ümumdur. Amma biz Maidə surəsinin, yenə deyirəm, 55-ci ayəsindən nəzər salanda orada deyir ki, innəmə yalnız, şəxsən, məxsusən, ümumdan demir, xüsusdan deyir. Xüsusunda mənsumiyyəti bilinməlidir. Xüsusunda öz xüsusiyyəti bilinməlidir. Xüsusiyyətin öz xüsusiyyəti nədir? İnnəmə veliyikumallahu və rasuluhu. Allah və rasuludur. Bu birinci xüsus. Allahdır və rasuludur. Sonra vəllezine əmənu və iman gətirənlərdir. Ümuma girdi axı. İman gətirənlərdir. İman gətirənlərin içində də xüsus ayırır. Çünki ayənin əvvəli innəmədir. Vəllezine əmənu vəllezine yuqimunəs-salate. Onlar huş halda namaz qılarlar. Və yutunəz-zəkate və hum rakiun. Onlar zəkat verərlər ruku halında. Hani sənin burada zəkatun? Hani sənin burada rukun? Hani sənin burada innəmən? Harda dolar? Cavab verək. Buna cavab Veririk də, veririk. Buyur. Bismillah. İnnəmə sözü, yalnız sözü orada iman gətirənlərə necə aid olunur bilirsənmi? Sən oradakı rükanla zəkat verməyi xüsusə bağlaya bilməzsən bir şəxsə. Çünki oradakı innəmə xüsusi olaraq deyir ki Allah, yalnız Allah, əlbəttə ki yalnız Allah olacaq. Məgər iki Allahım var. Bir Allah olduğu üçün ona görə Allah Azza və Cəllə oradakı vav ətfini, yəni innəməl, yəni xüsusi olaraq ona Allaha ayırır. Əlbəttə ki Muhammed sallallahu əleyhi və səlləmə xüsusi ayıracaq. Çünki Qurani-Kərimdə bir çox ayələr sabitdir ki, nə deyir Allah Azza və Cəllə? Allah və Rəsulu bir iş haqqında hökm etdikdən sonra mömin kişi və qadınlar onun barəsində söz demək düşməz. Bu ayələrdə Allah Azza və Cəllə xüsusi olaraq bu xüsusiyi özünə ayırır və bu xüsusiyi Rasulullah sallallahu əleyhi və səlləmə ayırır. Bu xüsusidən sonra nə deyir? Cəm olaraq iman gətirən demir. İman gətirənlər ümumi, zəkat verənlər ümumi, cəm deyil. Və rükû halında zəkat verənlər bu da xüsusi deyil, bu da ümumidir. Əgər ayət Əli ibn Əbu Talibin özünə xüsusi olaraq gəlmişdirsə, necə olur ki, iman gətirənlər ümumi, Allah xüsusi, Muhammed xüsusi, iman gətirənlər ümumi, zəkat verənlər ümumi və rükû halında edənlər ümumi. Necə olur ki, bir şəxs haqqında gələn bu şeylər ümumi olsun? Allah Azza və Cəllə necə ki xüsusi olaraq özü və Rəsuluna bu şeyi ayırır, lakin bunu xüsusi edir. Digər iman gətirməyi ümumi edir, zəkat verməyi ümumi edir və rükû halında zəkat verməyi də ümumi edir. Buradakı innəmə sözü Allah və Rəsuluna qayırır, qardaş. Rasul Əli ibn Əbu Talibin xüsusinə ayırmır. Əgər bu ayət Əli ibn Əbu Talibin xüsusinə gəlmişdirsə, onda mənə də gələn ayət niyə cəm şəkildə gəlir? Çünki bu xüsusi Allaha və Rəsuluna aiddir. Bu xüsusi Əli ibn Əbu Talibə aid deyildir. Xüsusi birinci Allaha və Rəsula aid olunur. Allaha və Rəsula aid olunandan sonra iman gətirənləri ümumi qeyd eləyir, zəkat verənləri ümumi qeyd eləyir və rükanla zəkat verənləri ümumi qeyd eləyir. Əgər bu rükanla zəkat verən bir şəxs haqqındadırsa, Allah Azza və Cəllə niyə ümumi olaraq qeyd eləyir? Bitdi. Yuxun gəlir deyəsən. İstəsən get yat dincəl. Nağıl danışırsan ona görə. Ayət nağıl. Səninkilər deməli sən danışırsan haqqı, biz danışanda oluruq batıl, açıq bir məsələdir. Allah Azza bir dəfə təkrarlayım, yaxşı eşidəsən Səbuhi. Allah Azza və Cəllə necə ki, bəli, Allah Azza və Cəllə oradakı innəməl xüsusi özünə vurğulayır. Rasulullah sallallahu əleyhi və səlləmə vurğulayır. Çünki Qurani-Kərimdə birbaşa sabitdir ki, Allah Azza və Cəllə təkdir, ona görə xüsusidir. Rasulullah sallallahu əleyhi və səlləmə itaat etmək Nisa 80-ci ayətinə görə təkdir, ona görə xüsusidir. Lakin ümumi olaraq iman gətirənlərdən sonra zəkat verənlər də ümumidir. Bunun üzərinə zəkatın içində rükû edənlər ümumidir. İndi mənə də gələn, əgər bir şəxs haqqında gəlibsə rükûla zəkat vermək, bunu niyə Allah Azza və Cəllə ümumi olaraq qeyd eləyir? Əhsən. Cavab. Sizcə sən dediyin qayda düzgün olsaydı,
gərək ayədə nöqtə olardı, dayanmaq olardı. İnnəmə vəliyekumallahu və rasuluhu nöqtə, yuxarıda mim olardı, sad hərfi olardı. Quran oxuyanda dayanmalısan, yəni bitmiş bir fikir olardı. Amma orada və rasuluhu, hu uzatmaqdır. Cümlə bitməyib, hələ davamı var. Vəllezine amanu, ellezine yuqimuna salata və yutuna zakata və hum raqiyun. Ayə özü cümlədir. Cümlənin içində bitmiş bir fikir yoxdur zaten. Ona görə qayıdırsan nəyə? İnnəməyə ki, innəmə valiyekumallahu nöqtə olmalıydı, nöqtə yoxdur. Və rasuluhu nöqtə olmalıydı, amma nöqtə yoxdur. Vəllezine amanu nöqtə olmalıydı, yoxdur. Ellezine yuqimuna salata nöqtə olmalıydı, amma yoxdur. Və yutuna zakata nöqtə olmalıydı. Ayə bitdi, ayənin bitməyi də özü bir nöqtədir. Yəni ayənin özü cümlədir, bitmiş bir fikirdir. Cümlənin içində başqa bir bitmiş fikir yoxdur. Mücahid bəy, zəhmət olmasa Quranı yaxşı oxuyun. Cavab verək. Buyur. Nöqtəni tələb etməyin tam bir cahillikdir. Niyə? Çünki Rasulullah çünki Rasulullah sallallahu aleyhi və səlləmin dövründə yazılan o musafın içindəki o Quranlarda nə şəddə var idi, nə də nöqtə var idi. Rasulullah sallallahu aleyhi və səlləmin dövründə o gələn oxunan Quran, hansı ki o dövrün xitabı idi. O dövrün içindəki o Quranda şəddə, mim, mən, nöqtə bunlar gəlmir. Sən nöqtəni tələb eləməyin tam bir cahillikdir. Niyə? Çünki ayət ilə də ayətdə nə nöqtə olmurdu o vaxt yazılan Quranda. Nə nöqtə olmurdu, nə şəddələr olmurdu. Mim, mən bunların heç biri olmurdu. Ona görə sən bu şeylər olmurdusa, sən bunu məndən tələb eləməyin tam bir cahillikdir. Bunun üzərindən konkret olaraq bir sual verirəm və Allah üçün tələb edirəm ki, mənə cavab verin. Əgər buradakı ayə Əli ibn Əbu Talibin özünə birbaşa ona şamildirsə, bu xüsusidirsə, Allah azza və cəllə rükûlla zəkat verməyi niyə cəmdə deyir? Bu cəm kimlərdir? Bir şəxs üzərindən niyə cəm deyir? Bax, Allah azza və cəllə xüsusi olaraq özünə aid eləyir. Rasulun özünə aid eləyir xüsusi. Amma rükûlla zəkat vermək cəm eləyir. Əgər rükûlla zəkat vermək bir şəxs haqqında gəlmişdirsə, onda niyə Allah azza və cəllə bunu cəm olaraq qeyd elədi də bunu necə ki Rasuluna xüsusi olaraq aid etdiyi kimi eləmədi? Mənə bunu cavab verin. Bir şəxs haqqında gələn bu ayəti Allah azza və cəllə niyə cəmdə vurğulayır? Əli ibn Əbu Talibdən sonra bunu kim verdi rükûlla zəkat? Gözəl. İki sualın ikisindən cavab verəcəm. Birinci irad kimi qəbul eləyim ki. Ver görək nə deyirsən. Deyirsən ki, orada nöqtə olmalı deyil. Amma biz Əl-Bəqərə surəsinin, yəni kitabı açdıq, Fatihədən sonra keçdik Bəqərəyə. Bəqərə surəsinin 2-ci ayəsində deyir ki, Zəlikəl kitəbü lə rəybə fih dayanırıq. Niyə? Çünki işarəsi var. Hudan lil muttəqin. Biz niyə dayanırıq? İstənilən qiraətçi qulaq as. Orada oxumur. Zəlikəl kitəbü lə rəybə fihi hudan lil muttəqin oxumur. Qrammatik xətadır bu. Niyə? Çünki orada nöqtə var. Nöqtə dayanmağı bildirir qrammatikaya əsasən. Quranın öz qrammatikasına əsasən. Çünki Quran klassik janrda yazılıb deyə, Quran da ərəb dildə iki janrdan ibarətdir. Müasir və klassik. Klassikdə yazılıb deyə orada zaten Quranı tərtib edənlər nüsxə. Bu qədər oxuduğumuz qiraətin adı nə daysa bu bilirsən? Çapa verənlər sualdan başqa bir sual verməm. Mövzunu qutaraq sonra. Cavab vermirsən axı. Nöqtə tələb edirsən. Oxuduğumuz Quran hansı qiraətdir? Ay, yaxşı da Mücahid. Qiraəti bilmirsən axı. Bu bax qiraəti bilsən, niyə dayanırıq onu biləcəksən. Nöqtəyə qardaş, nöqtəyə görə dayanılmır qardaş. Nöqtəyə görə dayanılmır. Cümlənin özünə görə dayanır. Mücahid bəy, Allah səndən razı olsun. Neçə dəfə sənə bildirdim, sənə danışdım. Sənə dedim ki, sözümü kəsmə. Çünki söz kəsirsən. Biz Bəqərə surəsinin 2-ci ayəsinə nəzər saldıqda, 2-ci ayədə, yəni gülməyə zaten sən mənim sözlərimi kəsirsən, mən səni izahla kimi dinləyirəm və hamısının iradını gətirəcəm. Biz Bəqərə surəsinin 2-ci ayəsinə nəzər saldıqda, ayə buyurur ki, Zəlikəl kitəbü lə rəybə fih hudan lil muttəqin. Niyə fihdən sonra dayanırıq? Niyə? Çünki orada nöqtə var. Aydın, nöqtə var. Hudan lil muttəqin. Çünki məna budur ki, bu içində heç bir şək şübhə olmayan, müttəqiləri doğru yola göstərən bir kitabdır. Ayrı-ayrı fikirlər. Sonra gətirdin sən mənə dəlil ki, orada niyə ümuma aiddir? Ümumi necə xüsus eləyə bilirsiniz? Biz Ali-İmran surəsinin 61-ci ayəsini nəzər saldıqda, Ali-İmran surəsinin 61-ci ayəsini nəzər saldıqda, orada "Və nisəənə və nisəəkum" ayəsi keçir. Siz
biz öz qadınlarımızı çağıraq deyir ayə. Amma biz təfsirə nəzər salanda qadın halı ilə, qadın cinsiyyəti olan gələn tək qadın var. O da xanım Fatimə Zəhra sallallahu əleyhadır. Sualı sənə qaytarıram və bütün əhl-i sünnət cəmaətinə qaytarıram ki, əgər orada ümumi xüsusa vura bilmirsənsə, niyə Ali İmran surəsinin 61-ci ayəsində ümumi xüsusa vurursan? Səbəb nədir buna? Başqası dinləməyi bacaran insan varsa qalxsın yuxarı. Dinləməyi bacar. Mən danışılanda mən hamısını dinləyirəm, qulaq asıram və gətirdiyiniz dəlili sizə qaytarıram. Sizə də tələb edirəm ki, zəhmət olsa da, olmasa da məni dinləyin. Mənim gətirdiyim rəddiyə cavab verin. Aydın? Və aşağıda zəhmət olmasa elanı paylaşaq. Elandan da biganə qalmayaq Allahın izni ilə. Bu qədər məsələ sadədir. Bax, yenə təkrar edirəm. Biz Maidə surəsinin 55-ci ayəsinə nəzər saldıqda bizə tutulan iradlar biri budur. Ki, rukalına zəkat verilməz falan besmə ki, ayə deyir ki, verilir, özü ayədə təriflənilir. Biz ayəyə yenə nəzər salırıq. Bax, deyirəm, ayəyə yenə nəzər salırıq. Ayənin qrammatikası bu cür nədir? Ey qrammatika bilənlər, ey Quran oxumaqlarını, mənə Qurandan səhv tutmağa çalışanlar. Ayə yazır ki, innəmə, yalnız, şəxsən, məxsusən, ancaq valiyekumallahu, valiyekumu mim hərfindən sonra o hərfi gəlir. Birləşdirdi. Valiyekumallahu, rəhbərimiz Allahdır. Nöqtə vermir axı. Və rasuluhu, və rasuludur. Yenə də u ilə qutarır. Nöqtəni vermir. Vəllezine əmənu, yenə u. Vəllezine yuqimuna salate və yu'tuna zekate və hum raqiun. Ən azı yuxarıda heç olmasa mim verilməlidir. Sad verilməlidir. Dayanmaq işarəsi verilməlidir ki, dayansınlar. Ayədə dayanılmır. İstənilən qariyə qulaq asın, ərəb qarisinə qulaq asın, ayəni bütün oxuyur. Ayəni başlayır, deyir ki, Bismillahirrahmanirrahim. Nəfəs alır, sonra oxuyur. İnnəmə vəleykumallahu və rasuluhu vəllezine əmənu ellezine yuqimuna salate və yu'tuna zekada və hum raqiyun. Əgər nəfəs dayanmasa, nəfəs çatmasa, dayansa, məsələn, İnnəmə vəleykumallahu və rasuluhu vəllezine əmənu dayandı, nəfəs çatmadı. Vəllezine əmənu sözünü təkrar oxuyur. Çünki dayanmağı fövqəladə vəziyyətindən idi. Nəfəs çatmadı deyə. Fövqəladə vəziyyətinə görə dayanır deyə həmən yeri təzdən oxuyur ki, yəni həmən yer dayanılmayacaq. Sonra təzdən oxuyur. Vəllezine əmənu təkrar. Ellezine yuqimuna salate və yu'tuna zekate və hum raqiyun. Amma biz balaca bir ayə olan Bəqərə surəsinə nəzər saldıqda orada bir nəfəsə oxuna biləcək halda dayanılır. Zəlikəl kitəbə lə raybə fih dayandı. Hudən lil muttəqin oxundu. Mən zaten zəlikəl kitəbə lə raybə fih hudən lil muttəqin tək nəfəs oxuya bilirəm. Niyə dayanmaq şərtdir? Niyə dayanmalısan? Çünki bitmiş bir fikri izah etmək üçün nöqtə vergüldən istifadə olunur. Aydın? Mənə başqa dəlil gətirin. Uşaq dəlillər mənə keçməz.